İsti havalarda çəki ilə açıq satılan məhsulları alarkən daha diqqətli olmaq lazımdır. Bəzən açıq satılan ərzaqların üzərində istehsal tarixləri və məhsul haqqında heç bir məlumat göstərilmir. Bu da insan orqanizmi üçün bir sıra fəsadlar yarada bilər. Bəs siz məhsul alarkən nəyə üstünlük verirsiniz? Çəki ilə yoxsa qablaşdırmada? Elə bu sualla şəhər sakinlərinə üst tutduq. Açıq havada da aydın məsələ külək, toz, mikrob, cürbəcür mikroblar, onsuz da indi ifsad mikrobun məşhur olduğu bir zamanda yaşayırıq. Ona görə də ki, heç ümumiyyətlə almıram. Bağlı alıram. Niyə bağlıya daha çox üstünlük verir? Çünki əl dəymir ona görə. Nə bilim, deyirəm, birdən açıq onda tökülür ora bura. Yerə tökülür, təzən onu yığırlar ona görə də mən istəmirəm. Gözümlə görmüşəm ona görə. Kiloqram satılan, çünki onu gözümlə görürəm. Biraz qapalını belə düşünürəm ki, onun kimyəvi tərkibinə ola bilsin müdaxilə olunur. Uzun müddət saxlanma müddəti uzun olsun deyə. Amma belə açıq olanda dərhal tez satılır. Qida mütəxəssisi Məsəti Hüseynova deyir ki, məhsulların üzərində məlumatların olmaması birbaşa istehlakçı hüquqlarını pozur. Mütləq şəkildə o açıq şəkildə satılsa belə, hansı qablaşdırmada olacaqsa, tutaq ki, kisədədirsə, onun istehsalçı şirkət haqqında tam məlumatı olmalıdır. Həmin məhsulun tərkibi haqqında istehsal tarixi və son istifadə müddəti göstərilməlidir. Eyni zamanda bu çəki ilə satıldıqda da üzərinə sadəcə onun qiyməti çəkisi deyil, bütün bu məhsul haqqında da məlumatlar vurulmalıdır. Mütəxəssisin fikrincə, vətəndaşlar çəki ilə satılan ərzaq məhsullarını almaqdan çəkinməlidirlər. Əks halda, əgər alınacaqsa, tutaq ki, paxlallardan danışırıqsa, paxlallar sərin, quru yerdə saxlanılmalıdır. Günəş enerjisi, günəş işığı altında saxlanılmamalıdır və qablaşması qabın hər birinin xüsusiyyətinə görə dəyişik olmalıdır ki, ona uyğun olmalıdır. Əks halda, həmin məhsulları almaqdansa, paketlənmiş məhsulu almaq daha təhlükəsiz hesab olunur. Məsəti Hüseynova həmçinin qeyd edir ki, sağlamlığının qeydinə qalan hər bir vətəndaş qida seçimində daha diqqətli olmalıdır. Mənşəyi bəlli olan yerlərdən və keyfiyyətli məhsullar alınmalıdır. Firuzə Məlikzadə, Vüsal Hüseynov, Vüsal Həşimov, Xəbər İrtəsi.